Hörmətli izləyicilər, suyu vedrə ilə ölçən deputat Siyavuş Novruzov Müdafiə Naziri Zakir Həsənov haqda danışıb. Təsəvvür edin, ağzının danışığını bilməyən, ağlı və savadı şübhə altında olan bu deputat düz 25 ildir ki, Milli Məclisdə oturub Azərbaycan xalqını təmsil edir. Əziz dostlar, kimsə bu deputatın danışığından nəsə başa düşsə, mütləq şərh bölümündə yazın. Biz də bilək, bu hörmətli kişi nə demək istəyib? Müdafiə nazirimiz bizim, Zakir Həsənov. Addım addım, məktəbləri qutara-qutara, belə deyim də, soğan çörək yeyək bu adam gəlib çıxıbdır bu vəzifəyə. Bunun işçisi olmayıbdır, bunun atası olmayıb, anası olmayıb, kimsə gətirib bunu çıxartmayıbdır buna. Bu öz əməyi nəticəsindən gəlib çıxıb. Bilirsiniz necədir? Biz bu mübarizə dövründə bunların hamısını görmüşük. Olur adamlar ki, göydən gəlir, düşür. Yadımdan çıxdı, nəsə deyim. Problem deyil, sonra yadınıza düşəndə deyərsiniz. Göydən düşən deyil. Göydən düşən. Adam, yox, turistinlə, alpinistin fərqi var. Alpinist dağa addım-addım dırmaşır, Seyid. Əlin atır, birindən ilan çıxır, birindən nə bilim, quş çıxır, yumurtası çıxır filan. Turisti gətirirlər, vertolyotdan qoyulur. Bugün vertolyotdan gələn yoxdur. Bugün onların hamısı turistdir, hamısı. Bu Siyavuş Novruzov universitetdə qiyabı oxuyanda 8 adam tapşırandan sonra 4-cü göndərişdə, yəni Napravlenidə tarixdən bir dənə 3 alıb və tramvay altında qalan bir 3 alıb. İndi gəlib burada məndən debat aparır. Sən məndən nə debat aparacaqsan? Sənin nə intellektun var, nə ağlın var? Çox görmüşəm əylməyən başları. Sular duruldu gördüm, dibindəki daşları, çərxəpələk hər dəfə dəyişsə də tərsinə, əqidəmim heç nəyə dəyişmərəm mən yenə.